Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşlarının müşayiəti ilə Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Bununla bağlı yayılan görüntülərdə mülki ermənilərin sənədlərinin yoxlanılması, sonra gediş-gəlişlərinin təmin edilməsi əks olunur. Bu bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidində heç bir maneənin, hər hansı çətinliyin olmamasını göstərir. Həmçinin Ermənistanın Azərbaycan tərəfindən Laçın yolunu blokadada saxlandığı iddialarının yalan və böhtan olduğunu növbəti dəfə sübut edir.